istedi ki sahiller sıxır beni. Darxıram qayaların əbədi kəmbərində. Dalğaların rəqsinə baxma. Üstümə pul-pul tökülən şəfəqlərə, sinəmdə itib gedən üfüqlərə baxma. Dərdim çoxdur dərində. Darxıram sahilin kəmbərində. Mən davam etdim yoluma, düşüncələrə bürünüb. Dənizə baxmadım, getdim fit çala-çala. Ləpirimi qumlara sala-sala. Getdim sürətlə, qəstən. Bəlkə uzaqlaşam, məndən cavab istəyən bu səsdən. Mən getdim, dəniz gəldi arxamca. Gəldi səsli, küylü. Dedi, bəlkə məndən bir ovuc aparasan. Bəlkə bir damla dərdimi sinəmdən qoparasan. Küləklər şilləliyir məni, dedi. Günəş qurudur məni, dedi. Qayalar parçalıyır dalğalarıma. Eşidirsən mi, ey? Ayaq saxladım bir an. Bağırdım səsim gəldikcə. Nə qara qışqırıq salmısan? Əli qoynunda durmuş balıqçılardan xəbərin varmı? Səndən kiçik deyil ürəklərinin tutumu. Neçə dünya yerləşir orada. Nəsimi qəlbi kimi. Onların da qəlbi çəmbərindədir. Xəzri susturur onları, sənin əlindədir.